Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Nigar Şabanovadan xəbər var. Biri az xəbər verir ki, Nigarın hərbçi nişanlısı Xəyyam sosial media hesabında yeni video paylaşıb. Videoda Nigar ve onun övladlığa götürdüyü kızı Nəfsə də yer alıb. Onun paylaşımı izleyicilerin marağına səbəb olub.